İllərdə aldığı iyanələr hesabına özünü erməni təssüb keçişimi qələmə verən Amerika Erməniləri Milli Komitəsi fiyaskoya uğruyur. ANKA özünü nüfuzlu təşkilat kimi ermənilərə sırmağa çalışsa da, dırnaq arası nüfuzu elə erməni dramı qədər dramatikləşib. Yəni, indi özünün ən acınacaqlı dövrünə qədəm qoyub. Qədəmi qədər qədəri də qeyri-bərabər olan ən böyük erməni lobby təşkilatı dondan dona girərək, hər dəfəsində aldığı iyanələr hesabına fitnə yaymaqla güya təsir dairəsini genişləndirirdi. Lakin son proseslər Amerika Erməniləri Milli Komitəsinin rəngini bəlli edib. Qısası, Azərbaycanın artan beynəlxalq nüfuzu komitəni ciddi problemlərlə üz-üzə qoyub. Onlar öz fəaliyyətlərində əsasən qondarma soyqırım, ikinci Qarabağ məsələsi, üçüncü də erməni kilsəsinin üzərində qurdular və bunun paralel olaraq məhz bu fəaliyyətləri həyata keçirməklə onlar ciddi maliyyə toplayırdılar. Bugün artıq o maliyyə onlara verilmir. Çünki Azərbaycanın apardığı siyasət nəticəsində Qarabağ məsələsi tam şəkildə həll olub. Biz artıq Qarabağda Azərbaycan suverenliyini bərqərar etmişik, tam şəkildə suverenliyə nail olmuşuq. Bu, deməli, onların fiyaskoya uğramış birinci siyasətidir. Prezident İlham Əliyevin uğurlu rəhbərliyi amili Azərbaycanı Ermənistan və Qarabağ separatçıları ilə müharibədə qələbəyə gətirib çıxardı. Azərbaycana xarici siyasətdə nailiyyətlərini möhkəmləndirməyə imkan verdi. Bu uğurlar Amerika Erməniləri Milli Komitəsinə ciddi zərbə vurdu. Əvvəlki təsir imkanları olmayan ANKA-ya artıq çoxsaylı təşkilatlardan və tərəfdaşlardan pulaxını da yoxdur. Bugün demək olar ki, onların fəaliyyəti sıfıra bərabərdir. Əsas məqam da ondan ibarət ki, bunlar çalışırdı Amerika Birləşmiş Ştatlarında qəbul olmuş qərarlara təsir göstərsinlər, müxtəlif dövlət səviyyəsində olan tədbirlərdə iştirak etsinlər. Lakin əvvəlki güc yoxdur, əvvəlki maliyyə dəstəyi yoxdur və artıq bütün dünya erməniləri də bunu başa düşür və o diaspora təşkilatları da onlardan imtina etməyə başlamışdır. Amerika və Avropadakı tərəfdaşlarının üz döndərdiyi Amerika Erməniləri Milli Komitəsinə qalan isə sadəcə sosial şəbəkələrdə absurd şəkillər yaymaqdır. Kamil Eldaroğlu, Kamran Sayıb, ASTV Xəbər.